Kanagyalar salam. Hüquqlarımızın sərhəddində görüşmüşük. Qanunlara yaxın, cinayətlərdən uzaq buraxılışımız olacaq. Başladıq. Özü də dünyanın ən ədalətli hakimi ilə. Deyəcəksiniz ki, bu necə tituldur? Axı belə titul yoxdur. Haqlısınız. Amma inanın, qeyri-formalat qazanmaq daha çətindir. Qanunlar insanlara xidmət etməlidir. İnsanlar qanunlara yox. Frank Caprio. Kaçın Providence televiziya şousunun aparıcısı, lakin onu yalnız televiziya aparıcısı kimi tanımaq elə hüquqi dillə desək ədalətsizlik olar. Dünyanın ən ədalətli və ən məşhur hakimi Frank Caprio. O hüquqda ədalət və mərhəmətə olan münasibəti kökündən dəyişən adamdır. 24 noyabr 1936-cı ildə Amerikanın Providence şəhərində doğulub. 1965-ci ildə hüquq təhsilini bitirdikdən sonra vəkil kimi fəaliyyət göstərib. 2022-ci ildə təqaüdə çıxıb. Frank Caprio 50 ildən çoxdur ki, Joe Caprio ilə evlidir və 5 övladı var. Televiziya proqramı ilk dəfə 1988-ci ildə yayımlanıb. 2000-ci ildə proqramın bölümləri təkrar göstərilir. 2015-ci ildə yeni bölümlər təqdim olunur. Əvvəl sadəcə öz şəhərində məşhur olan Caprio 2017-ci ildə sosial media vasitəsilə fenomenə çevrilir. Hazırda YouTube-da Kaçın Providence proqramının ümumi izlənməsi 2 milyarddan çoxdur. Bəs televiziyadakı məhkəmə prosesi realdırmı? Əlbəttə belədir. Gizli kameralardan istifadə olunmur. Məhkəməyə gələnlərdən çəkiliş üçün icazə alınırdı. Pozduğunuz qanuna görə cəzalandırılmamalısınız. Sizi qanun pozuntusuna sövq edən səbəblərə görə cəzalandırılmalı yaxud əfv edilməlisiniz. Bu Frankın məhkəmə prosesində tətbiq etdiyi əsas ideya idi. Məhkəmə prosesində maraqlı məqamlar çox olurdu. Cərimə vəzni ifa edən müğənni. Straight up now, tell me, do you really want to love me forever? Oh, oh, oh. Ərini günahlandıran qadın. I'm not guilty. He is. Atasının günahkar olduğunu deyən uşaq. Guilty or not guilty? What do you say? Guilty. Guilty. 63 yaşlı oğlunun qayğısına qalan 96 yaşlı ata. Here you are in your 90s and you're still taking care of your family. That's just a wonderful thing for you. Frankı qucaqlayan qadın və daha çoxu. Cübbəmin altında nişan yox, ürək var. Mərhəmət yox, xüsusilə immiqrantlara qarşı mərhəməti həm də şəxsi həyatından qaynaqlanır. Özü İtalyan əsilli immiqrantdır. Uşaq yaşlarından işləməyə məcbur olub. Kinoteatrda popkorn satıb, qab yuyub, ayaqqabı təmizləyib, hətta ailəsi maddi vəziyyətini yaxşılaşdırdıqdan sonra da universitet xərclərini qarşılamaq üçün atasının restoranında işləyib. 2023-cü ildə Franka xərçəng diaqnozu qoyulur. İnsanlardan onun üçün dua etmələrini istəyəndən sonra dünyanın hər yerindən məktublar alır. I would ask each of you in your own way to please pray for me. Hazırda müalicəsi davam edir. Frank həyat hekayəsi ilə bizə insanların yaxşı olanlarına inanmağı öyrədir. Üstəlik, burada o yaxşı insanları yox, hər kəsin yaxşı insan tərəfini nəzərdə tutur. Studiyada hüquqşünas qonağımız olacaq, amma studiyadan kənarda hüquqşünasla söhbət aparmışıq. Hansı davranışlarımızın qanun pozuntusu olmasına dair. Restoranda yeməyi bəyənmədiyimiz üçün pul ödəməmək olar? Restoranda sifariş verilən qidaların dadı, bişməsi xoşunuza gəlmədiyi təqdirdə onun haqqını ödəməmək hüququnuz vardır. Sürücü radar olmayan ərazidə sürət həddini keçdiyi üçün cərimə oluna bilər? Sürücü hərəkət etdiyi zaman hər hansı bir qurğu ilə onun sürəti ölçülüb təsdiq olunmayıbsa, ona heç bir cərimə tərtib oluna bilməz. Müəllim şagirdin telefonunu götürüb dərsin sonuna qədər qaytarmaya bilər? Bəli, Təhsil Nazirliyi müvafiq əmrinə əsasən şagirdin məktəbə telefon getirməsi qadağandır. Bu, dərsin pozulmasına səbəb olur. İnfluencerin reklam etdiyi məhsul deyilənləri əks etdirmirsə, məhkəməyə verilə bilər? Bəli, reklam olunan məhsuldan istifadə edən hər hansı bir vətəndaş reklamda göstərilən keyfiyyət, həcm və onun işlək olması barədə məlumatları tam əksini qarşılaşarsa, həmən məhsuldan və onu reklam edən şəxsdən şikayət etmək hüququ vardır. Yataqxanadakı pis şəraitə görə universitetdən kompensasiya tələb etmək olar?
Əgər tələbə universitetlə yataqxana haqqında müqaviləni bağlamışdırsa və o müqavilədən irəli gələn öhdəliklər yerinə yetirilməzsə, bəli, müraciət etmək hüququ vardır. Qanunlar cəmiyyətin nizamını və ədaləti qorumaq üçün yaradılıb. Amma tarixin hər dövründə bu qaydaları pozan insanlar olub. Kimisi bunu bilmədən, kimisi isə bilərəkdən edib. Bəs Azərbaycanda və dünyada qanun pozuntuları daha çox hansı sahələrdə baş verir? Azərbaycanda ən çox rast gəlinən qanun pozuntularından biri yol hərəkəti qaydalarının pozulmasıdır. 2023-cü ildə ölkədə 40 mindən çox yol qaydası pozuntusu qeydə alınıb. Qırmızı işıqda keçmək, sürət həddini aşmaq kimi hallarla yanaşı, avtobus zolaqlarında hərəkət etmək kimi qayda pozuntuları da artıb. Amerika Birləşmiş Ştatlarının Alabama ştatında saxta bığ taxaraq kilsəyə getmək qadağandır. Londonun parlament binasında ölmək isə qanun pozuntusudur. Bunun əsas səbəbi isə odur ki, ərazidə vəfat edənlər avtomatik olaraq dövlət hesabına dəfn olunmalıdır. İsveçrədə süni intellekt ilə yazılmış məqalələr müəllif hüququ pozuntusu hesab edilir. Bu isə süni intellektin hüquqi məsələlərdə problemlər yaratdığını göstərir. Son illərdə internetdə baş verən qanun pozuntuları hər birimiz üçün ciddi təhlükə yaradır. Azərbaycanda kibercinayətkarlıq halları artır və saxta profillər yaradaraq insanları aldadanlar çoxalır. Sosial şəbəkələrdə fırıldaqçılar insanları müxtəlif yalan məlumatlarla aldadaraq onların şəxsi məlumatlarını və bank hesablarını ələ keçirir. Dünyada isə hakerlər hər il milyonlarla insanın şəxsi məlumatlarını oğurlayır. 2023-cü ildə təkcə Amerika Birləşmiş Ştatlarında 2 milyondan çox insan kiber hücumların qurbanı olub. Bundan başqa bəzi ölkələrdə hökumətlərin insanları izləməsi və şəxsi məlumatları icazəsiz toplaması qanun pozuntusu hesab edilsə də hələ də davam edir. Göründüyü kimi qanun pozuntuları müxtəlif formalarda olur. Bəziləri ciddi təhlükə yaradır, bəziləri isə sadəcə qəribə və maraqlıdır. Amma istənilən halda qanunlara riayət etmək həm fərdi təhlükəsizlik, həm də cəmiyyətin inkişafı üçün vacibdir. Qonağımız vəkil, Vəkillər Kollegiyasının üzvü İsrafil Əliyevdir. Xoş gəlmisiniz. Təşəkkür edirəm dəvətiniz üçün. Biz bu gün əsasən gəncləri maraqlandıran hüquqi problemlərdən danışırıq. Necə fikirləşirsiniz? Dünyada gəncləri ən çox narahat edən hansı hüquqi problemlər var? Ümumiyyətlə gənclər dünya əhalisinin əhəmiyyətli bir hissəsini təşkil etdiyinə görə sözsüz ki, onlar da hüquq münasibətlərinin iştirakçısı olurlar və hüquqları pozulan şəxs də ola bilərlər, hüquqları pozan şəxs də ola bilərlər. Ona görə daha çox gənclər hansı hüquq münasibətlərində iştirak edirlər desək, burada çox geniş siyahı açmaq olar, amma yəqin ki, gənc deyəndə daha çox biz ailə münasibətlərini, belə deyim, nəzərdə tuturuq və ailə münasibətləri ilə bağlı gənclərin xüsusən nikahlarla bağlı və yaxud bəzən bizə suallar olur ki, sevgililik, nişanlanma ümumiyyətlə hüquqla tənzimlənirmi? Bu barədə suallar xüsusən indi gəncləri daha çox maraqlandırır və sonradan təbii ki, onlar məsəl üçün ali təhsil alıb işlədikdən sonra və yaxud çox biz bilirik ki, gənclər elə ali təhsil aldığı dövrdə də paralel olaraq işləyirlər. Əmək münasibətləri ola bilər. Onu qeyd edeyim ki, məsəl üçün cinayət məcəlləsində bir şəxsin cinayət məsuliyyətinə cəlb olunması üçün orada göstərilir ki, 16 yaşı tamam olmalıdır. Amma bəzi cinayətlər var ki, məsəl üçün qəsdən adam öldürmə cinayəti 14 yaşdan da etibarən artıq məsuliyyətə səbəb olur. Aha. Əgər bir yerdə hüquqla maraqlanan insanlar varsa, yəqin ki, orada hüquqi savadlılıq səviyyəsi də yüksəkdir. Bəs dünyada hansı ölkədə ən çox hüquqi savadlılıq səviyyəsi yüksəkdir? Bununla bağlı mən vəkil kimi özümə də maraqlıdır deyə ara-sıra araşdırmalar aparıram. Gördüyüm, müşahidə etdiklərim əsasən Skandinaviya ölkələrində, məsələn İsveçdə, Norveçdə, Danimarkada bu hüquqi savadlılıq səviyyəsi daha yüksəkdir. Yəni təsadüfi deyil ki, hüquqi savadlılığın orada yüksək olduğuna görə orada cinayətlər də daha az törədilir və insanlar hüquqlarını daha yaxşı bildiklərinə görə
deyərdim ki, hüquq münasibətləri az pozulur. Aha. Cinayətlərin az olması hüquqi savadlılıq səviyyəsinin yüksək olmasından qaynaqlanır. Bəs hüquqi savadlılıq səviyyəsinin yüksək olması nədən qaynaqlanır? Hüquqi savadlılıq səviyyəsinin yüksək olması, yəqin ki, burada biraz medianın da rolu olmalıdır. Daim maarifləndirmə işləri aparılmalıdır. Sağ olun ki, elə siz də, məsələn, bu gün hər hansı bir vəkili qonaq çağırmışsınızsa, bunun da yəqin ki, bir xalqımız üçün töhfəsi ola bilər hüquqi maariflənmənin artması baxımından. İnsan özü oxuduqca, mütaliə etdikcə, müəyyən informasiyalarla maraqlandıqca mən hesab edirəm ki, onun hüquqi savadlılığı da istər-istəməz artacaqdır və məsəl üçün belə bir misal çəkim, Cinayət Məcəlləsində 182-ci maddə var, hədə-qorxu ilə tələb etmə deyə adlanır. Bu, ruslar buna şantaj deyirlər. Bizim dilimizdə də, səhvlərimizdə şantaj sözü var, amma orada qeyd olunur ki, bir nəfərdən sən müəyyən maddi vəsait qarşılığında onu nəyləsə təhdid edirsənsə, məsəl üçün, mənə 5.000 manat verməsən, mən bunu edəcəm deyə təhdid edirsə, bu artıq ağır bir cinayət sayılır və hətta 15 ilə qədər, hətta 17 ilə qədər insan həbs oluna bilər. Bir çox insanlar mən görürəm, məhkəmələrdə görürəm, onunla bağlı bu dəqiqə həbsxanalarda, cəza çəkmə müəssisələrində yatanlar var. Mən mümkün qədər lol dildə danışıram ki, vətəndaşlarımız daha yaxşı anlasınlar. Onlar o cinayətin nə olduğunu anlasaydılar, mən əminəm ki, heç bir vaxt o cinayəti törətməzdilər. Ona görə hüquqlarını bilmək, ümumiyyətlə müəyyən qanunlar barədə məlumatlı olmaq, hesab edirəm ki, cinayətlərin də az olmasına səbəb ola bilər. Amma bu aksiyoma deyə bir şey yoxdur, təbii ki. Deməli, hüquqi savadlılıq kütləvi maarifləndirmə və fərdin öz-özünü maarifləndirməsindən başlayır. Azərbaycanda hansı hallarda yetkinlik yaşına çatmayan şəxslər məhkəməyə müraciət edə bilər? Ümumiyyətlə, yetkinlik yaşına çatmayan şəxsləri, yəni 18 yaşı olmamış şəxsləri biz kateqoriyalara bölsək, 7 yaşına kimi olan uşaq deyək də ona, onlar fəaliyyət qabiliyyətsiz hesab olunurlar. 7 yaşdan 14, daha doğrusu 18 yaşa kimi olan şəxslər isə məhdud fəaliyyət qabiliyyətli sayılırlar. Məsələn, 7 yaşdan 14 yaşa kimi şəxslər xırda məişət əqləri bağlaya bilərlər. 14 yaşından 18 yaşına kimi olan şəxslər isə müəyyən öz gəlirləri barədə sərəncam verə bilərlər. O ki qaldı, hansı şəxslər məhkəməyə müraciət edə bilərlər? Bizdə qanunvericilikdə emansipasiya deyilən bir anlayış var, termin var. Emansipasiya nə deməkdir? Normalda insan 18 yaşı tamam olduqdan sonra tam fəaliyyət qabiliyyətli sayılır. Lakin 16 yaşı olmuş şəxs əgər işləyirsə, tutaq ki, bir biznesi varsa və yaxud hər hansı bir yerdə işləyirsə, valideynlərinin razılığı ilə və yaxud qəyyumluq və himayəçilik orqanının qərarı ilə bunlar da olmadıqda məhkəmənin qərarı ilə tam fəaliyyət qabiliyyətli şəxs hesab oluna bilər. Yəni, lol dildə desək, həmin şəxsin 16 yaşı olsa da artıq 18 yaşında olan vətəndaşın bütün hüquqlarına malik olur və həmin şəxs təbii ki, məhkəməyə də müraciət edə bilər öz pozulmuş hüquqlarının bərpası üçün. Həmçinin əmək məcəlləsində də əgər valideyninin razılığı ilə 15 yaşı tamam olmuş şəxs əmək fəaliyyətinə cəlb oluna bilər, işləyə bilər və təbii ki, o 15 yaşından sonra əmək qabiliyyətli olduğuna, daha doğrusu işlədiyinə görə, əmək müqaviləsi olduğuna görə onun da əmək hüquqları pozula bilər və bununla bağlı o da öz, belə deyim də, hüquqlarının bərpası üçün məhkəməyə müraciət edə bilər. Fərz eləyək ki, qanun pozan şəxs elə valideynin özüdür. Bəs bu halda valideyn və övlad arasındakı hüquqi məsələlər necə tənzimlənir? Bununla bağlı, belə deyim də, həmişə BMT-nin uşaq hüquqları haqqında konvensiyasında da bu birbaşa göstərilir ki, uşağın mənafeyi həmişə bütün digər şəxslərdən üstün tutulur və buna təbii ki, onun valideynləri də daxildir və valideynlər baxır uşaqların hüquqlarını necə, hansı halda pozurlar. Məsələn, uşağa qarşı cinayət törədə bilər. Bu zaman, məsələn, o valideynlik hüququndan ümumiyyətlə məhrum oluna bilər. Uşaqla bağlı, məsələn, valideynlik hüququndan hansı hallarda məhrum oluna bilər? Şəxs, bayaq qeyd etdiyim ki, uşağa qarşı cinayət törədibsə, qəsdən valideynlik vəzifələrini yerinə yetirmirsə, bu da biraz geniş anlayışdır, amma hüquqda bunun tam açıqlaması təəssüf ki, verilməyib. Qəsdən alimenti ödəmirsə
və digər hallarda valideynlikdən məhrum oluna bilər. Gəlin elə biraz da məhkəmələrdən danışaq. Məhkəmələr həmişə haqlıdırmı? Ümumiyyətlə, ədalət anlayışı, mən hesab edirəm ki, bu dünya yaranandan, filosoflar yaranandan bununla bağlı həmişə müzakirələr olub və olacaqlar. Nisbi anlayışdır. Yəni, qanunlar da təbii ki, ədalət yönümlü yaradılıb müəyyən insanlar qrupu tərəfindən. Amma yəqin ki, qanunlar da həmişə ədalətli deyil. Bəzən bir nəfərin baxışından ədalətli görünən hadisə digər şəxsin prizmasından ədalətsizlik kimi görünə bilər. Baxın, prizmalardan danışdınız. Əgər bir şeydə sizin baxış bucağınız, mənim baxış bucağım varsa, o şey necə qanun ola bilər, qanuna çevrilə bilər? Ümumiyyətlə, yəqin ki, qədim dövrdə qanunların yaranmasına səbəb, zərurət ondan doğdu ki, artıq insanlar arasında münasibətləri tənzimləmək olmurdu. Yəni, siz qeyd edildiyiniz kimi, sizin prizmanızdan bir şeyə bu cür münasibət göstərdi, mən isə fərqli düşünürdüm. Ona görə qanunlar yarandı. Yəni, o Hammurapi qanunları da vardı. Yəni, bu Hammurapi və onun çevrəsindəki insanlar üçün yəqin ki, bu qanunlar daha ədalətli idi və yəqin ki, biraz da özlərinə daha çox sərf edirdi. Qanunlar da, xüsusən indiki zamanda qanunlar maksimum ədalətli olmaq, belə deyim də, prinsipi ilə yazılır və bu təsadüfi deyil ki, vaxt keçdikcə, ictimai münasibətlər dəyişdikcə, təşəkkül tapdıqca qanunlarda da tez-tez dəyişikliklər olur. Yəni, bizdə də Azərbaycanda Milli Məclis bu funksiyanı yerinə yetirir. Ona görə hesab olunur ki, bu qanunlar yazılıbsa, bir çox insanlar tərəfindən yazılıb və o insanlar cəmiyyətin ən ziyalı və ən müdrik insanlarıdır. Onların içində təkcə hüquqşünaslar olmur, hər sahədən insanlar olur və biz onun ədalətli olmağına ümid eləyək ki, onların hamısı ədalətlidir. Amma yenə qeyd elədiyim kimi, bəzən qanun da ədalətli olmadığının şahidi oluruq və bu vaxt, yəni konstitusiyada da hətta vətəndaşların da qanunvericilik təşəbbüsü var. Biz 40 mindən çox vətəndaş Milli Məclisə müraciət edib hər hansı bir qanun təklifi və yaxud qanunda dəyişiklik təklif edə bilər. Aha, deməli qanun elə əslində fərqli prizmalardan doğur. Bəs sizcə 21-ci əsr qanununun, hüququnun ən böyük problemi nədir? 21-ci əsrdə, xüsusən son illərdə bu kiber cinayətkarlıqla bağlı çox pis hadisələr, məlumatlar, xəbərlər eşidirik. Yəni, hər şeylə bağlı elektron həllər yarandıqca, bir çox bizim artıq gündəlik etdiyimiz hərəkətlər rəqəmsallaşdıqca, artıq bu cür cinayətlərin sayı artır və son vaxtlar təsadüf deyil ki, Cinayət Məcəlləsinə bununla bağlı maddələr əlavə olunub, hansı ki, əvvəllər yox idi. Bununla bağlı artıq bizim Daxili İşlər Nazirliyinin nəzdində, məsələn, kiber cinayətkarlıqla mübarizə baş idarəsi yaranıb, digər nazirliklərin tərkibində də bununla bağlı artıq yeni departamentlər yaranır və mütəmadi mən, məsələn, Facebookda Daxili İşlər Nazirliyinin saytını izlədikdə görürəm ki, orada vətəndaşların, xüsusən biraz yaşlı təbəqə bundan əziyyət çəkir, müxtəlif insanlara inanmamasını, hətta artıq ailələr öz aralarında parollar qoyublar ki, hətta səsləri imitasiya edə bilirlər ki, bir şəxsə zəng edirlər ki, tutaq ki də mən sənin qardaşından filan ki, səsi də eyni səsdir. Artıq, məsələn, bizim ailədə biz bir parol qoymuşuq ki, əgər mənim adımdan sənə zəng gəlsə, şübhələnsən ki, mən deyiləm, o parolu soruş, əgər o cavabı almasan, deməli, səni aldada bilərlər. Belə hallar, yəni təəssüf ki, son vaxtlar xüsusilə artıb və mən deyərdim ki, bu texnologiya inkişaf elədikcə bununla bağlı problemlər də artacaq, amma bununla bağlı preventiv tədbirlərin görülməsi də artıq get-gedə daha sürətləşir və yəqin ki, bunun qarşısını almaq üçün də artıq getdikcə müəyyən həllər tapılacaqdır ki, kiber cinayətlərin növ sayı az olsun. Çox maraqlı həll yolları var elə sizin nümunənizdə məsələn. Necə fikirləşirsiniz? Hər kəs konstitusiya oxumalıdırmı? Ümumiyyətlə, konstitusiya ölkənin ən, belə deyim də, belə ali qanunu sayılır. Təbii ki, orada da
bizim insanların hüquqları və azadlıqları ilə bağlı ən ümdə prinsiplər, müddəalar qeyd olunub. Mən hər kəsə təbii ki, konstitusiyanı heç olmasa həyatında bir dəfə oxumağı tövsiyə eləyərdim. Aha. Hüquq və imtiyaz arasında hansı fərqlər var? Hüquq daha geniş anlayışdır. İmtiyaz da mən hesab edirəm ki, hüququn bir hissəsidir. Yəni imtiyaz da hansı şəxsdə varsa, deməli onun hüququ var və hüququ həmin digər şəxslərdən daha çoxdur və daha ona bir növ ayrıcalıq, fərqlilik verir, yaxşı mənada, pozitiv mənada. Təbii ki, qanunlarda da bəzən belə deyim də imtiyazlar nəzərdə tutulub. Məsələn, biz gender kişi ilə qadını fərqləndirsək, mən deyərdim ki, bizim qanunlarımız daha çox qadın yönümlüdür, qadınların xeyrinədir. Mən sadə bir misal çəkim. Məsələn, ən ağır cinayət törədən kişiyə, belə deyim də, ən ağır cəza ömürlük azadlıqdan məhrum etmədir. Amma qadınla bağlı bu cəza mümkün deyil və qanunvericilikdə yoxdur. Aha, deməli hüquq həmişə hər kəs üçündür, amma imtiyaz həmişə hər kəs üçün deyil. Bəli. Söhbət əsnasında, söhbət boyunca biz ancaq hüquqlardan danışdıq. Gəlin sonda gənclərin vəzifələrindən danışaq. Bir Azərbaycan gəncinin hansı vəzifələri var? Bütün gənclərə birinci növbədə vəzifəsi təhsil almaq mən deyərdim ki, maariflənmək, təhsil almaq. Düzdür, bu onların hüququ kimi gedir. Amma mən bunu bir növ vəzifəyə çevirmək istəyərdim ki, çünki ümumiyyətlə məncə təhsilli gənclik hər bir ölkə üçün çox vacibdir və ölkəni qabağa aparan əsas dinamolardan biridir. Həmçinin konstitusiyada göstərilib ki, hər bir şəxsin vətənini müdafiə etmək kimi vəzifəsi var. Bu, təbii ki, daha çox gənclərə aid olunur. Biz vətəni, öz yaşadığımız yeri, vətən biraz da təkcə torpaq deyil də, vətən həm də insanlardır. İnsanları xarici hər hansı bir üçüncü şəxsin və yaxud ikinci şəxslərin müdaxiləsindən qorumalıyıq. Aha, İsrafil bəy, təşəkkür edirik gəldiyiniz və vəkil kimi hüquqlarımızı müdafiə etdiyiniz üçün. Çox sağ olun. Mən təşəkkür edirəm dəvət etdiyiniz üçün. İndi isə maraqlı məlumatların vaxtıdır. İndoneziyada 2020-ci ildə qəbul olunan bir qanuna əsasən gecə-geç saatlara qədər küçədə qalmaq qanun pozuntusudur. Bu qanunun əsas məqsədi gənclərin həyat keyfiyyətini yüksəltmək, yuxu rejimlərini nizamlamaqdır. 2011-ci ildə Almaniyada şəxsi həyatın qorunmasına dair qəbul olunan bir qanuna əsasən gizli sevgi məktublarını oxumaq qadağandır. 2007-ci ildə Fransada qəbul edilən bir qanuna əsasən səhər yeməklərində ət məhsullarından istifadə qadağandır. Bu qanunun əsas məqsədi heyvanların müdafiəsi və kənd təsərrüfatı məhsullarının israfının qarşısını almaqdır. Miskal tərəzi. Kiçik şeyləri ölçmək üçün istifadə olunan ən dəqiq tərəzidir. Bir miskal 4,26 qramdır. Qanun da belədir. Balaca, kiçik, böyük, əhəmiyyətli, əhəmiyyətsiz olmasından asılı olmayaraq, qanunun tərəzisi həmişə düz göstərməlidir. Bugün bir miskalda olsa, hüquqi savadlılığımızı artırmağa çalışdıq. Növbəti buraxılışlarda görüşənədək. Sağ olun.